Dikkat! Dikkat! Bugün 26 İyun 2008. yılda Azerbaycan Respublikası'nın paytaxtı Bakı şəhərinin baş meydanı Azadlıq meydanında Azerbaycan Respublikası Silahlı Qüvvələr yaradılmasının 90. yıl dönümü münasibetiyle tenteneli hərbi parad keçiriləcəkdi. Azerbaycan xalqının ümummilli lideri Heydər Əliyev ideyalarına sədaqət və ehtiramın tentenesi olmaqla yanaşı bu möhtəşəm tədbir həm də Azerbaycan Silahlı Qüvvələrinin güc və qüdrətinin nümayişinə çevriləcəkdi. 10 ildir ki 26 iyun əlamətdar bir gün kimi ümumxalq bayramı kimi qeyd edilir. Bugünün tarixləşməsi də ümummilli liderimizin adı ilə bağlıdır. Ulu öndərimiz Heydər Əliyev 1998-ci il may ayının 22-sində imzaladığı prezident fərmanı ilə tarixi həqiqətin və milli ordu quruculuğundakı varislik ənənlərinin bərpası baxımından böyük əhəmiyyətə malik bir addım atmışdı. Heydər Əliyevin xalqın təkidi və tələbi ilə Azərbaycan hakimiyyətinə qayıdışından sonra məhz ulu öndərin rəhbərliyi altında həyata keçirilən xüsusi tədbirlər nəticəsində qısa müddətdə vahid komandanlığa tabi olan nizami ordu formalaşmışdı. 1993-cü il noyabrın 1-də Müdafiə Şurası yaradılmış, noyabr ayının 2-də isə ölkə rəhbəri Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə yeni hücumları və təcavüzü ilə bağlı milli televiziya və radio vasitəsilə xalqa müraciət etmişdi. Bu müraciət Azərbaycan Silahlı Qüvvələri quruculuğunda yeni bir mərhələnin başlanıcını, Heydər Əliyev mərhələsinin başlanıcını bildirir. Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyev müasir müstəqil dövlətimizin qurucusu olmaqla yanaşı, həm də müasir Azərbaycan ordusunun yaradıcısı, memarıdır. Möhtərəm Prezidentimiz Ali Başkomandan Cənab İlham Əliyev çıxışlarının birində demişdir. Müasir, mütəşəkkil ordunu yaratmaq Heydər Əliyevin Azərbaycan xalqı qarşısında ən böyük xidmətlərindən biri olmuşdur. Bugün Azərbaycanın güclü ordusu vardır. Azərbaycan ordusu qarşıda duran bütün vəzifələri həll etməyə qadir bir ordudur. Bu doğrudan da belədir. Azərbaycan Silahlı Qüvvələri bugün müasir texnika ilə təchiz edilmiş, vətənin müdafiəsinə daim hazır olan yüksək nizam insanı malik bir quruma çevrilmişdir. Ordu quruculuğu prosesi Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin rəhbərliyi altında uğurla davam etdirilir. Ordu quruculuğu məsələsi möhtərəm prezidentimizin fəaliyyətinin əsas prioritetidir. Ali Başkomandanımızın qeyd etdiyi kimi bugün Azərbaycan sözün əsl mənasında bölgədə ən yüksək mövqələrə malik olan bir ölkədir. Əlbəttə ki, bunu şərtləndirən müstəbir amillər var. O cümlədən iqtisadi potensial və ordunun güclü olması, güclü ordu, güclü dövlət deməkdir. Bütün məqsədlərimiz güclü ordu yaratmaqdır. Biz bunu edirik, yaradırıq, bir daha da möhkəm orduya malik olacağıq. Dünən Azərbaycan Prezidentinin hərbi qulluqçuların aylıq vəzifə maaşlarının artırılması, hərbi qulluqçuların tətil edilməsi, hərbi qulluqçulara ali hərbi rütbələrin verilməsi silahlı qüvvələrin şəxsi heyətini bir daha ruhlandırmışdır.
Hürmetli dinleyiciler ve tamaşaçılar, Azerbaycan Silahlı Kuvvetleri yaratılmasının 90 yılı münasebetiyle paytaxtımızın Azadlık Meydanı'nda geçirilecek bugünkü mehteşem hərbi paradda Silahlı Kuvvetlerin bütün koşun növlerinin, hərbi birlik ve birleşmelerinin, hərbi tədris müəssisələrinin, həmçinin birlikdə nəzərdə tutulan başka silahlı birleşmelerin 4510 nəfərlik şəxsi heyəti, 210 modernləşdirilmiş hərbi texnika və digər döyüş təyyarələri vertolyotları iştirak edir. Bir daha xalqımızı, millətimizi, vətən torpağının keşiğini çəkən qəhrəman əskərlərimizi silahlı qüvvələrə diqqəti olan dünya azərbaycanlılarını bayram münasibətilə təbrik edirik. Bayramınız mübarək olsun. Ağat! Güçlen! Ağat! Silah! Çiğne! Salamlama vaziyeti! Al! Dikkat! Merkeze! Azerbaycan Respublikası'nın prezidenti, Silahlı Kuvvetlerin Ali Başkomandanı Cenab İlhan Aliyev. Muhterem Prezident, Cenab-ı Ali Başkomandan, koşulların her bir hisseleri Azerbaycan Respublikası'nın silahlı kuvvetlerin 90 yılına hatırlı olmuş parada düzülür. Müdafiye Nazırı General Polkovnik Abiyev. Salam asker.